Qurumla nəşriyyatı, check-up 6 sınaq imtahanı, 2-ci sinif sual 44. Şəkildə nə təsvir edilmişdir? Bizə yarımçıq bir şəkil verilmişdir və bu şəkildəki təsvirin tapılması tələb olunur. A bəndi, tree. Tree ağac deməkdir. Şəkildə ağac təsvir olunmamışdır. Deməli, bu doğru cavab deyil. B bəndi, a monkey. Monkey meymun deməkdir. Şəkildə meymun təsvir edilmişdir. Əgər şəklin çatışmayan hissəsini şəklə əlavə etsək, burada meymun şəkli yaranar. Bu doğrudur. C bəndi, a sheep. Sheep qoyun deməkdir. Şəkildəki təsvir qoyun təsviri deyil. Deməli, C bəndi doğru bənd deyil. D bəndi, a mouse. Mouse sıçan deməkdir. Şəkildəki təsvir sıçan olmadığı üçün D bəndi də doğru bənd deyil. B bəndində monkey sözü verilmişdir. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.